Bu verilişin suallarından qorxursunuz. Olub elə şey? Mümkünatsız. Bizdə axı Sən Yo, yo, yo. nokaut eləyərəm sən sualı. Ay qız, içirəm, içirəm. Yo, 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 Roza xanım. Elə eləməyin, məni əritməyin burada. Qoy oturmuşam. Əlixan mənim pişirir. Hə? Nə istəyirsən elə. Fikrim yayıldı deyə belə. Nətər hə? Allahın sən xışlayaram. Deyə bilərəm. Bəlkə oradan Aa, amanın günüdür yo. Əgər nə oldu sən hamı Bəyliyi də evləndirsən? gəlmisən, qardaş. Əlin bala batıb sən. Bu yaxınlarda toyum olacaq. Nişanlım icazə vermir ki, Roza xanımı toyuma dəvət edim. Sənin toyun olmayacaq ürəyim. Səndən sadəcə diqqət istədim musiqisi ilə demək olar ki, ulduzunuz yenidən parladı. Bu musiqinin xaricdə daha çox populyarlıq qazanmağı sizi narahat etmir. Sizin sualınızın məntiqi nədir? Yəni niyə Hey, Azərbaycanda? Azərbaycanda populyar deyəsən demək istəyir kişinin qızı. Azərbaycan şou biznesində yoxsuz. Belə də ki, yaddan çıxırsınız. Yaddaşlardan silinməniz sizi narahat eləmir ki. Bu vaxt ərzində neçə evin pulunu qazanmısınız siz? Sən cavab verməyəcəksən. Bir dəqiqə xahiş edirəm. Bir Qol dəqiqə. süpürücüsən, oturub sayırsan. Yox, Əlixan, bir dəqiqə Xanımla deyəm. əməkdaşsınız, şəriksiz. Aşpamız Aşpasımız. Bir gör nə istəyirsən? Xanım, sizi yandıran nədir? Roza xanım niyə Sadəcə bu qədər pul maraqlıdır. qazanır? Gəlir. Bas bariton. Əla, sən bizə doktor kimi lazımsan. Yığın röyəyə. Atası götürüb deyəsən qızın. Yox, Səni sevirəm qız. Adboy ver, mən səni biabır eləməm. Zarafat bir yana, 4 yanvar. Saat 20-də Xəzərdə. Baş sponsor Unibank. Xüsusi sponsorlar Soundride, Unimetal, Sleepy, Azərbaycanın kolası Buz Kola, Bay Hollywood.